Salam aleyküm kanalımızın abunəçiləri. Sürpriz cücələrimiz artıq maşallah olsun ki böyüyüblər qanadları. Gəlib verəcək. Hamıya təşəkkür edirəm. Keçən video şərh yazan hər kəsə təşəkkür edirəm. Çünki %95% bildilər ki, hansı cinsdir. Yəni, çox adı var. Cücə koşun deyirəm mən bunlara. Videonun axırında da analarının və yaxud atalarının şəkilləridir. Yəni, o, mənim telefonumda olan şəkil oydu. Yəqin ki, yumurtanı alanda şəkil demişdim, 60'la bilmirəm. Odur ya, o deyil. Amma telefonumda olan koşunlara ait şəkil o vardı. Kimisə də olsa halallığını versin, çünki paylaşacağım. Tapanlara təşəkkür edirəm yenə. İnşallah 4 dənədir, yumurtasını yenə demişəm gələcək. Bu ağlar da koşundur. İkisinin başqa adamındır, deyək ki. Başqa adamdan almışam, ikisinin başqa adamdan. Amma eyni idilər, şəkillərdə ikisi də eyni cinsi idilər. Görək nə göstərir. Maşallah yaxşıdırlar. Yaxşıdırlar cücələrimiz. Bunları da həyətdə yer ayırıram. İnşallah bunlar bir ay qədər burada qalacaqlar. Görək nə olurlar. İnşallah sağ-salamat böyüdək. Koşunlarımızı. Koşun da deyirik, koşun da deyirik. Hələ bir ad deyir. Bu ağların da deyək ki, bax, qanadları çıxır, onlar da rəhli olacaq. İndidən bilinir. Videonun altında şəh yazanlar, keçən videomuzu yenə hamısını bir-bir cavablandıracağım. Bəlkə ola bilər, bu videoya baxmaz. Koxin yazacağım elə. Gücə koşinlər. Koxin. Bunu da ki, artıq götürməyimizin adi normal əsrədi vaxtı gəldi. Çünki hələ tez idi. Bunlar baxın sözcə də yerləri bu qaydadadır. Bunu da yığışdırmağın vaxtı gəldi. Yaxşıdırlar. Bugün Sultan cücələrimizin də yerlərini dəyişdirdik. Həyətə aldıq. 2 aylığa tamam oldu. Sibir ağaçlarımızın da 2 aylığa tamam oldu. Onlara da bir video ayrı çəkəcəyik. Ve indi axşamda saat 9 olar ya 9'a işləyər. Dəqiq baxmamışam sahadan. Bunların çəkmək yerini ki, gücü olmaz. Sabah pazar günü inşallah günü çəkəcəm. Baxarsınız. Sultan yumurtası və yaxud sibir ağaç yumurtası istəyənlər bu videonun başlığına nömrəmi qoyacağım. Nə vaxt istəsələr WhatsApp-da yaza da bilərlər. Rayonlara da çatdırma olur. Yəni bütün rayonlara çatdırma olur. Əlbəttə ödənişlidir. Pulu siz tərəfindən, alanlar tərəfindən qarşılanır yol pulu. Kim istəsə, yəni mən burada aparıb yola sala da bilərəm. Ən aşağı 10 dənə olmalıdır yumurta. Quba, Xaçmaz, o tərəflərə Qusar, Xudar, oralara rahat çatdırma olur. Çünki tanış adam var gedir. Deyək ki, Beyləqandır, İmişlidir, Sabirabaddır, Şirvandır, Kürdəmirdir. Buralara da tanış adam var gedir. Diğerler deyək ki, Astara, Leriş, Yardımlı, məsələn də Lənkəran, o tərəflərə maşın tanış adam yoxdur. Eğer istəsəz, taksi nömrəsi verəsiniz ya özünüzün varsa, ya da ki, mən gedib yola salanda sizin nömrənizi verirəm. Sizə yumurtaları gətirir, çatdırır. Yumurtalar da ki, Allaha şükür, yaxşıdır çıxım. Həm bəziləri var ki, vururlar, təşəkkür edirlər, heç mən maraqlanmasam da, təşəkkür edirlər ki,
yumurtalar yaxşıdır, yaxşı çıxım oldu, belə-belə. Yəni elə qardaşlar da var ki, eyni vaxtda yumurta göndərmişəm. Zəng vurur ki, bu nədir, yumurtadan yarısı çıxmadı, nədir. Yəni, inkubatorun işlətməyindən çox şey asılıdır. Mən bilmirəm siz necə işlədirsiniz, ya necə. Hərə bir cür inkubator işlədi. Ona görə də bir şey yəni deyə bilmirəm. Çünki Sibri ayçi yumurtası 3 manatdır, Sultan da 4 manatdır. Burada qiymətlərini də deyim hal-hazırda. Sonra elə adam var, deyəcək qiymətini niyə deməliz. Bizim çeşitli şeydir quşlarımız. O qədər quş videosu çəkmişəm, cücələrimiz. Belə baxanda quşlarımız da yeyir, yəni quşlarımız da yeyir. Baxın, gördük. Japones quşumuz. Bu arada altında da balası var, 3 tane balası var. Eləsi də var ki, yazır, mən başa düşə bilmirəm. Elə video çəkmişəm, bunu da deyim. Mən başa düşə bilmirəm. Hər videoda deyirsən ki, bəyənin, abunə olun. Mən abunəyəm deyib. Videodakı bəyənəndə bəyənirəm, bəyənməyəndə bəyənmirəm. Baxıb keçirəm. Yəni, bəyənmək odur ki, sən bəyəndinsə, digər insanların qabağına, rastına çıxır. YouTube-una baxanda, məsələn, girir YouTube-a. Onların da qabağına çıxır. Əgər sən bəyənməsən, təkcə sənin qabağına çıxır. Yəni, digər kim bəyənirsə, deyilə gedir. Yəni, sən tanışaca da bəyənəndə gedir. Yəni, burada bir ayıb bir şey yoxdur. Əgər video baxıb nəsə öyrənirsənsə, nəsə şey edirsənsə, bəyənmək mələcə yaxşı olar. Kiminsə əziyyəti boşa getməz. Yəni, burada Lasota videosu qoymuşam. Həmən videoda deyir ki, yazıb ki, mən bəyənmirəm, heç bilmədim də bu nə deməkdir Lasota. Biz orada da %95%-dəki yazıblar ki, mən də eləmişəm, effektini görmüşəm, cücə yaxşı olur, belə-belə. Yəni, hər bir yoruma, hər bir şərhə açıqıq. Yəni, amma doğru düzgün yazılanda, əlbəttə ki, səhv yazılsa, açıqlaması ilə puan da verilir. Sözümüzü də deyirik. Amma çalışsaq ki, hər şeyə agresiv yanaşmayaq. Əgər mən video qoymuşamsa, baxsamsa, xoşa gəlirsə, işə yarayırsa, bəyən, əlbəttə nəsə sualım varsa, sualınızı verin. Cücələrimizin yemi də baxın, Holland yemidir. Bir də ki, şəkər yemi. Başlanğıc yemidir. Cücələrimiz koşun saxlayan çoxdur. Yəni, logosun şəkillərinə də baxdım, bəziləri koşun qoyub şəkilir. Yəni, həqiqətən də sıralıda promo yazıb ki, koşun cücəsidir. Yəni, halallı deyirəm o insanlara. Anar da var, anar da yazıb, əsas anar yazıbdır. Onlara burada salam da deyək, dəyərli qardaşımızı. Və doydular, yedilər, doydular. Yuxluyurlar, hələ 10 gün belə yuxluyurlar. Çəng cücələri, amma normal çəng cücələri 100 dəqiqə yerlərində durmur. Dekorativli olan cücələr çox sakit olur. Yəni, Sibri ayıqdan başqa, Sibri ayıq konkret konsept bir dağıdır hər tərəfi. İnşallah yaxında Sibri ayıq cücələrimizdə çıxacaq. Sultan da ayın 10-14-ü çıxım olacaq. İstəyənlər əlaqə saxlayar. Videonun axırında da nömrəmi qoyacağım. Bu qədər dostlar, videoya baxın. Yenə də deyirəm, bəyənməyi unutmayın. Cücələrimizin bir yaşa şəklini çəkək, başlığa qoyacaq. Çabıdır istəyir. Maşallah olsun.
Bu kadar, sağ olun. Kiminsə nə sualı olsa, şərh bölməsinə yazar.